Kanada, paytaxt Ottawa'daki federal parlament binası ve yaxınlığında yerleşen Milli Mübarizə Məqbərəsinə karşı hayata geçirilen silahlı hücumun şokundan hələ də ayılmayıb. Hadisə ilə bağlı istintak devam edir. Kanada Başnaziri Stephen Harper isə geriyə addım atmayacaklarını ve terrorla mübarizə aparmaq için ellerinden geleni edəcəklərini açıqlayıb. Stat, Kanada'nın bu hadisədən gözü qorxmayacaq. Əksinə, bu bizim əzmimizi daha da artıracaq ve iki qat mübarizə aparmağımıza səbəb olacaq. Milli Təhlükəsizlik İdarələrimiz Kanadanın, yəni evimizin təhlükəsizliyini qorumaq üçün bütün lazimi addımları atır. Statın sonu. Terror aktlarının Kanadanın işçidə qarşı həyata keçirilən beynəlxalq əməliyyatlara dəstək verməsi səbəbiylə törədildiyi ehtimal olunur. İqlim ve enerji meselelerini müzakirə etmək için bir araya gələn Avropa İttifaqı ölkələrinin dövlət ve hükümet rəhbərləri 8 saat devam edən müzakirələrdən sonra enerji məsələsində 2030-cu il hədəfləri ilə bağlı razılığa gəlib. İqlim dəyişikliyi ilə mübarizənin hədəfləndiyi müqavilə karbon dioksidi miqdarının 1990-cı illə müqayisədə 2030-cu ilə qədər 40% azaldılmasını, yenilənə bilən enerji payının 27% qaldırılmasını ve enerjiyə 30% qənaət edilməsini nəzərdə tutur. Avropa Şurasının sədri Herman Van Rompuy keçirdiyi mətbuat konferansında deyib, stat, ədalətli qərar qəbul etmək heç də asan deyil. İqlim dəyişikliyi insanoğlunun ən böyük mübarizələrindən biridir. Bu, həyatda qalmaqla bağlı və uzun müddətli siyasətə bir nümunədir. Statın sonu. Fransa'dan İngiltere'ye geçmeye çalışan mühacirler, ülkenin İngiltere'ye açılan sərhət qapısı olan Calais şehirinde büyük problemlere sebep olmaqdadır. Manş dənizini geçen yük maşınlarına zorla minen mühacirler, sürücülerin etirazına sebep olur. Son bir neçə gündür sürücülerle mühacirler arasında yaşanan mübahiseler resmi Paris'i harekete getirip, hükümet bölgeye 100 nöfərlik əlavə təhlükəsizlik qüvvəsi göndermə qərarına gelip, bölge sakinleri isə vəziyyəti anlayışla karşılasa da şehirdeki problemlerin artmasından narahatdır. Stat. O insanlar yazıqdır. Başqa yerdə xoşbəxtliklərini axtarmaq istəyirlər. Bəs bizim nə edəcəyimizi gözləyirsiniz? Buradayıq və bunları görmək, dözmək məcburiyyətindəyik. Ətrafımızdakı səfalətə vaxt keçdikcə alışırıq və əlimizdən heç nə gəlmir. Statın sonu. Tunisdə oktyabrın 26-sında keçiriləcək kritik parlament seçkilərinin yaxınlaşdığı bir zamanda ölkədən gələn qarşıdurma xəbərləri təhlükəsizliklə bağlı narahatlığı artırır. Paytaxt Tunisin Menube səmtində yaşayış evlərindən birində terrorçularla təhlükəsizlik qüvvələri arasında baş verən qarşıdurmada biri polis olmaqla iki nəfər həyatını itirib, biri polis yaralanıb. Evi mühasirəyə alan polislər terrorçulardan içəridəki qadın və uşaqları azad etməsini tələb edib. Ancaq bütün təkliflər terrorçular tərəfindən rədd edilib. Ölkədə 3 gün sonra keçiriləcək seçkilər isə Tunis üçün böyük əhəmiyyət daşıyır. Devrilmiş prezident Zeynal Abidin Bin Əlinin ölkəni tərk etməsi ilə nəticələnən 2011-ci ildə baş verən Yasəmən inqilabından sonra təxminən 5 milyon insan 217 üzvlük Tunis parlamentinin üzvlərini müəyyənləşdirmək üçün sandıq başına keçəcək. Ukrayna qarşıdurmaların kölgəsində bazar günü növbədən kənar parlament seçkiləri keçirəcək. 36 milyondan çox Ukraynalının səs verəcəyi seçkilərin Rusiya tərəfdarı şərq bölgələrində problemsiz keçməsi üçün tədbirlər görülür. Başnazir Arseniy Yatsenyuk Rusiyanın müdaxilə təşəbbüslərinə diqqət çəkərək mümkün terror aktlarına qarşı təhlükəsizliyi artırmağa çağırıb. Stat. Hələ də Rusiya tərəfindən təxribatlar aparılır və böyük bir ehtimalla bu vəziyyət gələcəkdə də davam edəcək. Prezident seçkilərində uğur qazana bilmədilər. Bəzi təşəbbüslər göstərdilər və bu planlarından əsla əl çəkməyəcəklər. Statın sonu. Qeyd edək ki, Ukrayna parlamentində 450 yer üçün 29 partiya yarışacaq. 226 millət vəkilindən təşkil olunacaq çoxluq koalisiya qurmağa bəs edəcək.